Hörmətli tələbələr, mən Məmmədova Səidə, Sumqayıt Dövlət Universitetinin Biznesin Təşkili və Menecment Katedrasının baş müəllimi. Bugün sizinlə menecment fənnindən idarə etmənin təşkilatı strukturunun formalaşması və inkişafı mövzusunda söhbət aparacaq. Menecment sisteminin səmərəliliyi xeyli dərəcədə onun təşkilatı strukturunun formalaşmasından, onun prinsiplərindən və təkmilləşdirilməsindən asılıdır. Məhz bu baxımından menecmentin bütün səviyyələrində, eləcə də iqtisadiyyatın bütün bölmələrində menecmentin təşkilatı strukturunun təkmilləşdirilməsi olduqca zəruridir. Təşkilatın idarə edilməsi funksiyalarının yerinə yetirilməsi üçün idarə edici sistem idarə etmə orqanını yaradır və idarə etmə orqanının strukturu dedikdə İdarə etmə həlqələri və pillələrinin miqdarı və tərkibi, onların tabiçiliyi və qarşılıqlı əlaqəsi başa düşülür. İdarə etmə orqanının strukturu menecment sahəsində əmək bölgüsünün bir forması kimi, eyni zamanda menecment sisteminin fəaliyyət prosesi və onun gələcək inkişafına çox böyük təsir göstərir. Yəni, menecment sistemində onun idarə etmə strukturu nə qədər mükəmməl təşkil olunarsa, menecmentin istehsal prosesi də bir o qədər faydalı olar. Menecmentin təşkilatı quruluşu firmanın qarşısına qoyduğu məqsədə nail olması üçün istifadə etdiyi istiqamətlərdən asılı olaraq struktur bölmələrində çalışan ayrı-ayrı şəxslərin, eləcə də qrupları arasında qərarların qəbul edilməsi prosesində hüquq və vəzifələrin həyata keçirilməsini nəzərdə tutur. Quruluş özü, rəmzi məna daşımaqla məhz sistemin konstruksiyasını xarakterizə edirlər və idarə etmənin elementləri onun səviyyəsi və həlqələrindən ibarətdir. İdarə etmənin həlqələri dedikdə idarə etmə aparatının müxtəlif funksiyalarına malik olan müstəqil və xüsusiləşmiş hissəsi nəzərdə tutulur. Müxtəlif funksional istiqamətlərə yönəlmiş bərabər hüquqlu həlqələrin birliyi isə idarə etmə səviyyələrini əmələ gətirirlər və idarə etmə səviyyəsi bir idarə etmə həlqəsinin digərinə tabiçiliyinin ardıcıllığını ifadə edirlər. İdarə etmə sistemində əməyin bölgüsünün təmin edilməsi, eyni zamanda burada müəyyən xidmətlərin yerinə yetirilməsində idarə etmə quruluşu əmələ gəlir ki, bunlar da məhz idarə etmə sisteminin düzgün təşkil olunmasında çox vacib rol oynayır. Müəssisələrdə idarə etmə aparatının quruluşunun formalaşması, eyni zamanda inkişaf etdirilməsi üçün ona bir sıra amillər təsir göstərirlər ki, bu amillərə əsasən istehsalın xarakteri və onun sahəvi xüsusiyyətləri, hansı ki, burada əhatə olunur, istehsal olunan məhsulun tərkibi, onun çeşidi, nomenklaturası, istehsal texnologiyası, miqyası və növü öz əksini tapır. Sonra idarə etmə sisteminin ayrı-ayrı həlqələri və səviyyələri arasında düzgün və eyni zamanda əlverişli əlaqələrin əldə edilməsidir. İstehsalın idarə edilməsinin təşkili formalarda, hansı ki, orada xətti funksional, matris, şöbə təşkilatı, quruluşu, yəni bunlar aid edilirlər. Daha sonra rəhbər işçilər arasında qarşıya qoyulan məqsədə nail olunması üçün məsuliyyətin bölüşdürülməsidir. İdarə etmənin mərkəzləşdirilmiş və qeyri-mərkəzləşdirilmiş formalar arasında olan optimal münasibətlərin müəyyən olunmasıdır. Daha sonra iş şəraiti və həvəsləndirmə sisteminin düzgün qurulması, idarə etmənin sahəvi və ərazi prinsipləri üzrə idarə edilməsi arasında olan münasibətin düzgün qurulmasıdır. İnformasiyaların qəbuludur, onların təhlili və verilməsi proseslərinin təşkil edilməsi, idarə etmə aparatı işçilərinin seçilməsi, onların peşəkarlığı və idarə etmə əməyinin səmərəliliyidir.
İdarə etmə strukturunun formalaşmasına təsir edən amillərlə yanaşı, onlara qarşı qoyulan bir sıra tələblər də vardır ki, bu tələblərdən birinci olaraq onların optimallığı nəzərdə tutulur. Yəni, menecmentin bütün səviyyələrində olan müxtəlif həlqələr və pillələr arasında səmərəli əlaqələr yaradılmalıdır. İkinci, deməli, tələb kimi idarə etmə aparatının operativliyi nəzərdə tutulur ki, burada da aparatın ümumiyyətlə strukturu elə bir formada qurulmalıdır ki, o həm çevik olmalıdır, həm də çox sadə olmalıdır ki, onlar deməli, burada əsasən nəzərdə tutmaq lazımdır ki, qərarların qəbul olunduğu andan ta ki onun menecment sistemində həyata keçirilməsinə də olan müddətdə əsaslı bir dəyişiklik baş verməsin. Əksi olan halda həmin qərarların həyata keçirilməsi deməli, lazımsız hesab olunurlar. Daha sonra idarə etmə aparatının etibarlılığıdır. Yəni, idarə etmə aparatının strukturu bütün ötürülən informasiyaların doğruluğunu təmin etməlidir. İdarə edici əmrlərin və verilən digər məlumatların təhrif olunmasına yol verilməməlidir və bu da özü menecment sistemində məhz əlaqənin kəsilməzliyinin təmin edilməsinə şərait yaradır. Daha sonra menecmentin qənaətçiliyi deməli, tələbi nəzərdə tutulur ki, yəni menecmentdən əldə edilən səmərə az miqdarda idarə etmə xərcləri ilə başa gəlsin. Yəni, burada da əsas kriteriya kimi məhz ehtiyatların sərfi və sərfi ilə faydalı nəticə arasında olan nisbət nəzərdə tutulur. Menecmentdə ümumiyyətlə, təşkilatların idarə edilməsinin səmərəliliyi formalarına misal göstərmək olar xətti təşkilati formanı, funksional təşkilati formanı, kombinələşmiş forma, hansı ki bunu bəzən xətti funksional təşkilati forma kimi də adlandırırlar, matris formasıdır, məqsədli proqram formasıdır və şöbə təşkilat formasıdır. Deməli, menecment fəaliyyətinin həyata keçirilməsində ilkin demək olar ki, təşkilati struktur formalar kimi xətti təşkilati forması deməli yaradılmışdır. Xətti təşkilati formalarda, yəni burada əsas məqsəd məlumdur ki, bütün müəssisələrdə fəaliyyətin həyata keçirilməsində deməli, onun bütün funksiyalarının bir əldə cəmləşməsi, tabiçilikdə olan işçilərə bir şəxs tərəfindən deməli, göstərişlərin, istiqamətin verilməsi, bütün bunların hamısına deməli, rəhbərlik edən müəssisədə rəhbər adlanan şəxs durur. Yəni, ümumiyyətlə, idarə etmənin xətti quruluşu idarə edilən obyektə təsir göstərilməsini təmin edir. Və bu da onunla əlaqədar olur ki, bunun buradakı bütün icraçılar idarə etmənin funksiyaları üzrə vahid rəhbərə tabidirlər ki, hansı ki, bu da menecmentin əsas prinsiplərindən birini özündə ifadə edir. Və bu halda da idarə etmənin bütün funksiyaları, bütün səlahiyyətləri bir əldə cəmləşmiş olurlar. Burada rəhbərin qəbul etdiyi qərarlar, eyni zamanda yuxarı səviyyədən aşağı səviyyə doğru verilən qərarlar bütün aşağı səviyyələr, həlqələr arasında deməli, məcburi şəkildə yerinə yetirilməlidir və bunlar müzakirə oluna bilməz. Menecmentin prinsipləri vahid rəhbərlik prinsipində nəzərdə tutulurdu ki, işçilər yalnız bir rəhbərin göstərişini yerinə yetirməlidirlər və aşağı rəhbərlik deməli, səviyyəsində çalışan işçilər yuxarı rəhbərliyin razılığı olmadan birbaşa hər hansı bir icraçıya sərəncam vermək və yaxud da göstəriş verə bilməz. Burada çalışan ayrı-ayrı mütəxəssislərdir, funksional bölmələrdir, onlar məlumatların toplanılması və onların işlənilməsi, təsərrüfat fəaliyyətinin təhlilidir, təhlükələr və imkanların aşkara çıxarılmasıdır, qərarların qəbul edilməsi kimi sahələrdə xətti rəhbərə köməklik göstərirlər. Lakin idarə edilən obyektlərə göstərişlər və təlimatlar vermirlər.
Menecmentin xətti təşkilatı strukturu sxemdən də görsəndiyi kimi burada rəhbərdən, xətti rəhbərlərdən və icraçılardan ibarətdir. Yəni burada müəyyən icraçılar xətti rəhbərlərə tabidirlər. Yəni onlar da ümumilikdə götürdükdə müəssisə rəhbərinə tabi olurlar. İdarəetmənin xətti quruluşunun özünün bir sıra üstünlükləri vardır ki, hansı ki burada bayaq da dediyimiz kimi təkbaşına rəhbərlik prinsipinin təmin olunmasıdır. Yəni burada hər bir işçi bir rəhbərdən deməli göstəriş və əmrləri ala bilər. Verilən tapşırıqların yerinə yetirilməsində kimin məsuliyyət daşıdığını bir mənalı şəkildə konkretləşdirirlər. İcraçıların fəaliyyət dairələrini uzlaşdırılması, idarə etmə qərarlarının qəbul edilməsində operativliyin və çevikliyin təmin edilməsidir. Hər bir rəhbər öz fəaliyyətində son deməli operativliyi və çevikliyi təmin etməklə yanaşı, eyni zamanda fəaliyyətin son nəticəsinə görə də şəxsi məsuliyyəti müəyyən edirlər və rəhbərin öz bölmələrinin fəaliyyəti üçün məsuliyyətini yüksəldir. Xətti təşkilatı sistem aydın, dəqiq və sadə qarşılıqlı əlaqələrinə görə çox səmərəlidir. Lakin bu sistemin, bu təşkilatı formanın özünün də üstünlükləri ilə yanaşı bir sıra nöqsanları və çatışmazlıqları vardır. Burada demək olar ki, nöqsan kimi əsasən buraya mütəxəssislərin və ya yaxşı informasiyanın olmaması daxil edilir ki, yəni belə olan halda işçiləri əlaqələndirmək üçün əmri deyək ki, birinci şəxs rəhbər verməlidir. Bu əmrdə mütləq deməli aralıq rəhbərlər səviyyəsindən keçərək, yəni orta səviyyəli rəhbərlər, aşağı səviyyəli rəhbərlər tərəfindən və aydın məsələdir ki, burada müəyyən informasiyanın təhrif olunmasına gəlib çıxır. Eyni zamanda informasiyanın dövrü etməsi onun sürətinin azalmasına gətirib çıxarır. Xətti təşkilatı formada deməli rəhbər geniş biliyə malik olmalı. Eyni zamanda o tabeliyində olan deməli bütün həlqələrdən onların işindən eyni dərəcədə baş çıxarmalıdır. Çünki dediyimiz kimi xətti rəhbərlikdə bütün funksiyalar, bütün səlahiyyətlər bir tək rəhbərin əlində cəmləşirdi və belə olan halda da deməli bütün təşkilati formanın bütün həlqələri haqqında olan informasiyalara, onların deməli o şöbələrin işləri, bütün bunlar hamısının bir tək şəxsdə formalaşması, yəni bu bir çox rəhbərlərdə deməli cəmləşə bilmirlər. Yəni bu baxımdan da müəyyən çətinliklərin meydana çıxmasına səbəb olur. Çünki rəhbərin həmin informasiyalarından toplanmasıdır, onların təhlil edilməsidir. Eyni zamanda onların həm texniki, iqtisadi, eyni zamanda hüquqi sahəsində hər tərəfli biliyə malik olması, yəni də bu rəhbərin deməli bu keyfiyyətlərə malik olmaması, tabeliyində olan bölmələrin də deməli idarə edilməsinin səmərəliliyinin aşağı düşməsinə deməli imkan verir. Bundan başqa bir çox informasiyalarla işləmək, onların tabeliyində olanlarla yuxarı və aşağı, deməli, kooperasiya əlaqələrində olduğu təşkilatlarla, müştərilərlə, deməli, təmasda olması, rəhbərin həddindən artıq çox yüklənməsi və bütün bu ilə də yanaşı demək olar ki, o səmərəli vaxtının çox hissəsinin məhz istehsal prosesinə, istehsalın gedişatına həss edə bilmədiyinə görə bu özü birbaşa olaraq müəssisənin səmərəliyinə öz mənfi təsirini göstərmiş olur. Bu baxımdan da idarəetmənin xətti quruluşu bir qayda olaraq çox da mürəkkəb olmayan istehsalla məşğul olan kiçik və orta müəssisələrdə istifadə olunurlar. Funksional quruluş özü idarəetmənin deməli ikinci təşkilatı quruluş formalarından biridir və bu 20-ci əsrin əvvəllərində demək olar ki, sənayenin sürətli inkişafı ilə əlaqədar olaraq meydana gəlmişdir. Bu təşkilatı quruluş formasında idarəetmənin ayrı-ayrı funksiyalarını yerinə yetirmək üçün xüsusi xidmət
bölmələri yaradır və ya hər bir funksiyanı yerinə yetirməsi üçün mütəxəssis ayrılırlar. Funksional bölmələr və ya mütəxəssislər öz səlahiyyətləri daxilində aşağı bölmələrə deməli, göstərişlər verirlər və bunlar da mütləq yerinə yetirilməlidir. Bu funksional bölmələr özü demək olar ki, deməli həm müəssisələrdə satışdır, təchizatdır, texniki və texnoloji şöbələrdir, maliyyə şöbəsidir və digər deməli funksiyalar üzrə yaradıla bilərlər və idarə etmənin məhz bu forması ənənəvi olaraq ən çox yayılmış deməli kampaniyalarda əksəriyyətində demək olar ki, bu deməli struktur formasından deməli müvəffəqiyyətlə istifadə edirlər. İdarə etmənin funksional quruluşu təşkilati formanın inkişafında özü müəyyən bir tarixi rol oynamışdır. Demək bu daimi olaraq əsasən məhdud sayda həmcins əmtəələr istehsal edən müəssisələrdə səmərəli idarə etmə forması kimi hesab olunur. Funksional quruluş özü xətti quruluşun deməli istisna etmir, lakin həmin xətti quruluşun rəhbərlərinin rolunu müəyyən dərəcədə məhdudlaşdırır. Funksional quruluşun özünün də bir sıra üstünlükləri vardır ki, hansı ki burada deməli idarə etmə əməyinin bölgüsündə funksional təşkilatçıların ixtisaslaşma səviyyəsinin əsaslı şəkildə yüksəldilməsinə şərait yaratması, idarə etmədə funksiyalar üzrə ixtisaslaşma işçi heyətinin mütəşəkkilliyinin yüksəlməsinə kömək göstərməsidir. Rəhbərliyə müəyyən funksiyalar üzrə mütəxəssislərin cəlb edilməsinə fərqləndirilmiş formada yanaşmağa imkanın yaradılması, yuxarı səviyyə rəhbərlərinin işinin azaldılması və eyni zamanda sadələşdirilməsi, bu da özü xətti rəhbərlərin istehsalın operativ idarə olunması ilə məşğul olma imkanlarını genişləndirir. Üstünlükləri ilə yanaşı, dediyimiz kimi, nöqsanları da vardır funksional quruluşun. Bu nöqsanlardan müxtəlif funksional xidmət sahələri arasında daima qarşılıqlı əlaqənin gözlənilməsinin çətinliyidir. İcraçıların eyni bir məsələ barəsində bir neçə idarə edici orqanın müxtəlif məzmunlu sərəncamlar almasıdır. Çünki, dediyimiz kimi, burada vahid rəhbərlik prinsipi deməli yoxdur. Yəni tək başına rəhbərlik prinsipinin pozulması bu quruluş formasında özünü göstərir. Hər bir funksional orqanın bütövlükdə firmanın maraqlarından çox öz maraqlarından demək olar ki, həyata keçirilməsinə çalışması, yəni hər bir qərar qəbul edən şəxs öz funksiyasını birinci dərəcədə hesab edir və ümumi bir firma çərçivəsində məhz öz bölməsinin əhəmiyyətinin həddindən artıq yüksək qiymətləndirir. Şaquli istiqamətdə əlaqə xəttinin uzadılması ilə əlaqədar olaraq qərar qəbulu proseduralarının uzanmasıdır, xarici amillərə vaxtında reaksiyanın verilməməsidir, eyni zamanda orta səviyyədə ayrı-ayrı funksional həlqələr arasında formal olaraq əlaqə olmadığından onlar öz aralarında ali rəhbərliyin deyək ki, razılığı olmadan qərar qəbul etmək hüququna malik olmurlar. Menecmentin funksional strukturunda da xətti strukturdan fərqli olaraq burada rəhbərlikdir, funksional rəhbərlərdir və icraçılardır. Yəni sxemdən də görsəndiyi kimi, yəni burada icraçılar bir neçə demək olar ki, funksional rəhbərə tabi olurlar. Yəni burada tək başına deməli prinsipi, tək başınalıq vahid rəhbərlik prinsipi özünü burada göstərmir. Və üçüncü təşkilati forması olan menecmentin xətti funksional quruluşdur və yaxud da kombinələşmiş quruluş formasıdır. Burada deməli, bu idarə etmə quruluşunda funksional idarə etmə xətti idarə etməyə əlavə kimi tətbiq olunur. Sözsüz ki, burada birincilik xətti idarə etməyə mənsub olur və bu quruluş demək olar ki, bir tərəfdən idarə etmə məlumatlarının işlənməsi və qərarların qəbulunun hazırlanması
prosesinin daha səriştəli yerinə yetirilməsində, digər tərəfdən isə sərəncamçılığın mülaki birliyini saxlamaqla bütövlükdə idarə etmə sistemi üzrə görülən işlərin əlaqələndirilməsinə imkan yaradır. Xətti funksional quruluşun tətbiqində firmanın rəhbərliyi yanında məhz idarə etmənin müəyyən funksiyalarına uyğun gələn bir və ya bir neçə bölmə yaradılır və bu bölmələr özü də müəyyən funksiyalar üzrə deməli, səriştəli mütəxəssislərdən təşkil olunurlar. Onlar zəruri məlumatları əhatə edir, müxtəlif planlar hazırlayır, firmanın bölmələrinin nəzərdə tutulan deməli, funksiyalarının yerinə yetirilməsinə nəzarət etməklə rəhbər deməli rəhbərin köməkçiləri və məsləhətçiləri rolunu oynayırlar. Bu quruluşun əsasən mahiyyəti ondan ibarətdir ki, funksional bölmələr birgə qərarların işlənməsində iştirak edirlər, lakin aşağı həlqələrin idarə edilməsində bilavasitə iştirak etmək hüququna malik olmurlar. Yəni, bunlar hamısı xətti orqanların optimal qərar qəbul etməsinə köməklik göstərir və idarə etmənin bu quruluşunda təkbaşına idarə etmə, funksional ixtisaslaşma prinsipi özlərinin kompleks tətbiqlərini tapırlar. Xətti idarə etmə bütün funksiyalar üzrə deməli, istehsala təsir etməyi nəzərə tutduğu halda funksional idarə etmə isə qəbul olunmuş qərarların yerinə yetirilməsi üçün yalnız metodik rəhbərliyi həyata keçirirlər. Xətti funksional quruluş demək olar ki, bir tərəfdən idarə etmə məlumatlarının daha etibarlı işlənməsinə köməklik edir. Digər tərəfdən isə məhz sərəncamçılığın vahidliyini saxlayır və bu özü də demək olar ki, idarə etmə sisteminin işinin əlaqələndirilmiş şəkildə həyata keçirilməsini təmin edir. Xətti funksional strukturun sxeması isə şəkildə göründüyü kimidir ki, yəni burada da artıq həm funksional, həm xətti rəhbərlik eyni zamanda icraçıların deməli, onlara tabiçiliyi əks olunubdur. Xətti funksional quruluşun dediyimiz üstünlükləri ilə bərabər onun da bir sıra nöqsanları vardır ki, burada da əsasən istehsala rəhbərliyin orta və aşağı həlqələrində özünü göstərir. Bu nöqsanların ən vacibi isə sistemin müxtəlif funksional bölmələri arasında üfüqi əlaqələrin zəif olmasıdır. Və bunun nəticəsində də, yəni onlar bir-birinə yaxın olan deməli, menecmentin funksiyaları deməli, bir-birlə kifayət qədər əlaqələndirilmədən həyata keçirilir ki, bu da müəssisədə, ümumiyyətlə, menecment sistemində onların manevr etmə qabiliyyətini zəiflədir. Digər bir quruluş forması, matris quruluş forması isə ötən əsrin 50-ci illərinin də yaradılmağa başlamışdı. Əsasən bu matris forması ciddi hərbi proqramların yerinə yetirilməsinin bütün mərhələləri üzrə səmərəli iş fəaliyyətini təşkil etmək məqsədi ilə Amerikanın aparıcı aviakosmik kampaniyalarının da tətbiq olunmuşdur. Artıq demək olar ki, 60-cı illərin ortalarından başlayaraq idarə etmənin bu quruluşu yeyinti sənaye kampaniyalarından tutmuş məsləhətçi firmalara, tədqiqat mərkəzləri və eyni zamanda universitetlər kimi qeyri-hərbi sahələrdə də geniş tətbiq olunmağa başlamışdı. Bu quruluş deməli matris quruluşuna uyğun olaraq xətti deməli funksional idarə etmə prinsiplərinə əməl etmək ayrı-ayrı xüsusi proqramlar və layihələrin idarə edilməsi təşkil olunur və matris quruluşlu idarə etmə sistemində üfüqi əlaqələrin rolunu artırır. Layihənin rəhbəri hansı işi, nə vaxt yerinə yetirilməsini, bölmə rəhbərlərinin isə qoyulan məsələlərin hansı yollarla yerinə yetirilməsi, həyata keçirilməsini müəyyənləşdirirlər. Və nəzərdə tutulan işlərin də yerinə yetirilməsi üçün məhz məsuliyyət və hüquqlar, demək olar ki, xətti və xətti funksional quruluşlarda olduğu kimi deməli, dəqiq bölüşdürülmür.
Ancaq ki burada deməli hər bir layihənin yerinə yetirilməsi zamanı deməli bütövlükdə ümumi üfüqi istiqamətdə müvafiq rəhbərlərə tabiçiliyin saxlanıldığına görə və idarəetmənin matris quruluşu rəhbərliyin deməli ki mərkəzləşmə prinsipini zəiflətmir, əksinə demək olar ki onun daha da möhkəmlənməsinə imkan verir. Məqsədli proqram quruluşu. Məqsədli proqram quruluşu bu özü sistemin müəyyən məqsədin əldə edilməsinə yönəldilmiş fəaliyyətin kompleks idarə olunması ilə deməli səciyyələnir. Bu məqsədi həyata keçirmək üçün bir qayda olaraq qarşıya qoyulmuş deməli məqsədin əldə edilməsi ilə əlaqədar olaraq bütün bölmələrin fəaliyyətini əlaqələndirməyə, eyni zamanda onların tənzimlənməsi üçün xüsusi idarə etmə orqanı yaradılar. Və bu struktura deməli təkcə işçilərin əlaqələndirilməsi və yaxud da onların deməli direktiv rəhbərlik hüququna malik olurlar. Məqsədli proqram strukturu funksiyalarının xətti funksional strukturunun funksiyaları ilə birləşməsi menecment bölmələrində eyni zamanda ixtisaslaşmış əlaqələrin deməli yəni matris strukturunun yaranmasına gətirib çıxarır. Şöbə idarə etmə strukturu bəzən bu istehsal yəni şöbələri üzrə nəzərdə tutulur əsasən. Bu halda menecmentin məqsədli proqram strukturunun elementlərindən istifadə olunurlar. Yəni istehsal şöbəsinin rəhbərlərinə istehsalın planlaşdırılması və onlara nəzarət edilməsi funksiyaları həvalə olunurlar. Yəni istehsal şöbəsinin rəhbərinə də bir sıra məsələlər onların həll edilməsinə deməli cavabdehlik daşımağa deməli vadar edir ki, burada həmin cavabdehliklər əsasən buraxılan məhsula tələbin dəyişilməsi meyli nəzərə alınmaqla müəssisənin planının əsas göstəricilərinin müəyyənləşdirilməsi, istehsal və satış xərclərinin səviyyəsinin təmin edilməsidir. Məhsul satışının genişləndirilməsi imkanları və satış sisteminin təkmilləşdirilməsi barədə yuxarı orqanla, yəni yuxarı rəhbərlərə tövsiyələrin hazırlanmasıdır və funksional xidmətlərin fəaliyyətinin əlaqələndirilməsi deməli aid edilirlər. İstehsal şöbəsinin rəhbərləri özləri bir sıra vəzifələri yerinə yetirməlidirlər ki, bu vəzifələr də istehsalın deməli dəqiq hazırlanmasıdır, əməyin səmərəli təşkil olunmasıdır, onun xam mal materialı və enerjidən daha səmərəli istifadə edilməsi istiqamətlərinin müəyyənləşməsidir. İstehsal güclərinin tam yüklənməsinin təmin edilməsidir. Tabiətdə olan işçilərin öhdəliklərinin yerinə yetirilməsidir. Və bu rəhbərlərin deməli istehsal əmək və maddi maliyyə ehtiyatlarından tam istifadə etməklə daha az xərclərlə yüksək keyfiyyətli məhsul buraxılmasını təmin edilməsidir. Mövzumuzun ikinci deməli bölməsi olan təşkilatı strukturların qiymətləndirilməsidir. Ümumiyyətlə təşkilatı strukturların qiymətləndirilməsi 3 yolla həyata keçirilir. Təşkilatı strukturların təhlilidir, onların layihələndirilməsidir və səmərəliliyin qiymətləndirilməsidir. Təşkilatı strukturların təhlili deməli mərhələsində burada əsasən təşkilata deməli verilən o tələblərə nə dərəcədə cavab verməyin müəyyən edilməsinə xidmət edir. Yəni burada idarəetmə strukturunun keyfiyyətini xarakterizə edən qiymətləndirici meyarlar nöqteyi nəzərindən onun nə dərəcədə səmərəli olduğu müəyyənləşdirilir və həmin o qiymətləndirici meyarlara əsasən aid edilir idarəetmə prinsipləri, idarəetmə aparatıdır. Yəni burada həmin bölmələrin yenidən qurulmasıdır, onların arasında qarşılıqlı əlaqələrin dəyişdirilməsidir, səlahiyyət və məsuliyyətin bölünməsidir. Sonra idarəetmə funksiyalarıdır, hansı ki burada strateji planlaşdırmanın daha da gücləndirilməsi nəzərə tutulur və təsərrüfat fəaliyyətinin texnoloji proseslərinin dəyişməsi, yəni burada da firmalar arası əməkdaşlığın dərinləşməsi, təşkilatın yenidən texniki təchizatı və s. aid edilir.
İkinci mərhələ isə təşkilatı strukturun layihələndirilməsidir. Ümumiyyətlə, təşkilatı strukturun layihələndirilməsi idarə etmə obyektinin vəziyyətinin və onun fəaliyyətinin xarakterin öyrənilməsini, menecmentin məqsəd və vəzifələrinin müəyyən edilməsinin, idarə funksiyalarının əhatə dairəsinin, idarə etmə heyətinin, texniki vasitələrin deməli, tələb edilən sayının müəyyən edilməsidir. Bölmələr üzrə demək olar ki, əlaqələrin və tabeliyin reqlamentləşdirilməsi və s. burada əhatə olunurlar. İdarə etmənin təşkilatı strukturunun layihələndirilməsi bir sıra metodiki üsullarla həyata keçirilirlər və həmin metodiki üsulları 4 növə ayrılıbdır. Bunlar birinci olaraq analogiyalar nəzərdə tutulur ki, bu özü analoji olan təşkilatlarda idarə etmə strukturunun layihələndirilməsi təcrübəsindən istifadə etməyi nəzərdə tutulur. İkincisi olan ekspertdir, yəni burada ekspert mütəxəssislərin təkliflərin öyrənilməsi, onların nəzərə alınması və tətbiq olunması. Üçüncüsü, məqsədin strukturlaşdırılmasıdır. Burada təşkilatın məqsədləri sistemin işlənib hazırlamağı və onun daha sonralar hazırlanan deməli, o strukturla əlaqələndirilməsini nəzərdə tutur. Və təşkilati modelləşdirmə dördüncü metodu təşkilati qərarların səmərəlilik dərəcəsinin qiymətləndirilməsi meyyarını aydın ifadə etməyə imkan verir. Təşkilatı strukturu layihələndirilərkən ümumiyyətlə onlara qarşı bir sıra tələblər də qoyulurdu ki, onlar optimallıqdır, operativlikdir, etibarlıq, qənaətlik, çeviklik və idarə etmə strukturunun sabitliyidir. Yəni bu prinsiplərə, bu tələblərə əməl olunması məhz təşkilatı strukturu layihələndirilərkən deməli vacib sayılan deməli məlumatlardan biridir. Və üçüncü deməli, mərhələmiz isə səmərəliliyin qiymətləndirilməsidir. Təşkilatı strukturun ümumiyyətlə səmərəliliyin qiymətləndirilməsi təşkilat strukturunun bitkinliyi, onların tamamlanması, təşkilatın idarə etmə sisteminin sürətli təsirində, onun fəaliyyətinin son nəticəsində demək olar ki, özünü göstərir. Təşkilatı strukturun deməli, vəziyyəti və onun səmərəliliyi idarə olunan obyektin fəaliyyətini xarakterizə edən göstəricilərlə qiymətləndirilir. Bugünkü mövzumuz bu qədər. Gələn dərslərdə görüşənədək. Sağ olun.